Tövsiyə edərdim cavanlar biraz yaxın otursun. Tövsiyə edərdim cavanlar biraz yaxın otursun indi. Bu çıxışım sizə hədiyyə olsun. Çıxışım sizə hədiyyə olsun cavanlar. İradəsiz insanlara tövsiyə edərdim. Nəyi? Min əzab əziyyətə qatlaşaraq müvəffəqiyyət qazanan insanların həyatını oxusunlar. Bir cavandırsa günaha bulaşıb günahdan qurtulmaq istəyir. Ya belə başqa cür deyim. Cavandır gözünü qoruya bilmir. Bir filan günahdan özümü xilas eləyə bilmirəm. Özür istəyirəm bu ifadəyə görə. Şəhvətlə bağlı özümü xilas eləyə bilmirəm, özümü günahdan qoruya bilmirəm. Necə eləyim, neyləyim? Mən tövsiyə edərdim Həzrəti Yusuf peyğəmbərin dastanını oxusun. Elə bir şərait idi ki, günah üçün bütün amillər, o günah üçün bütün amillər sanki bir yerə yığışmışdı və əl-ələ vermişdi, Yusufun üstünə getmişdi. 15 dənə amil mən qeyd edirəm sizin üçün. 15 amil qeyd edirəm, eləmişəm sizin üçün ki, yəni 15 dənə amil yığışmışdı bir yerə ki, günah, Yusuf günaha bulaşsın. Həssas bir dənə məqam idi. Çox həssas. Ona görə dedim, cavanlar yaxına eləşsin. İstər cavan xanım, istər cavan oğlanlar. Birinci amil nədir? Birinci amil budur ki, Yusuf cavan idi. Yusuf cavan idi. Cavan üçün o günahdan çəkinmək biraz çətindir. Həmən günah cavana daha çox şirin görsənir. Həmən günah, bəlli günah cavan üçün çox şirin görsənir. Edə bilir odur. Onunla hər şey olacaq. O günahda rahatlaşacaq. Həyatını orada tapıb sanki. Amma cavan o halda günaha yox deyir. Maraqlıdır. Mən Əhl-i Beytin də həyatına baxmışam. O cavanlar ki, belə deyək də, dinə xidmət edib günahlara yox deyiməyi bacarıblar. Həmən cavanlara görmüşəm Əhl-i Beyt xüsusi ehtiram edib. Məsələn, İmam Sadiqin vaxtında biri vardı, Hişam idi. Günahlardan maksimum çəkinən və dinə xidmət edən bir cavan, gözəl də bəlağətli bir şəxsiyyət. Oturmuşdu İmam Sadiq öz səhabələrinə, həmən cavan içəri daxil olanda imam yerindən qalxdı, dedi, gəl otur yanımda. Oh, bu kiçik bir məqam deyil. İmam Zaman Əli bir sənədi, gəl mənim yanımda otur. Öz də ayağa qalxır sənin üçün. Cavan var ki, imam onun ayağına qalxır. İkinci amil nə idi? Günaha dəvət edən amil. İnsan özünün gözəl olması, insanı günaha dəvət edən amillərdən biridir. Məsələn, Allah görsən bir xanıma bir gözəllik verib, o onun imtihanıdır, inan onun imtihanıdır. O bir dənə də amildir ki, onu günaha dəvət eləsin, çox müğayət olsun. Əleyhissalam demişkən buyurur, zəkatul cəmal əl-ifaf, gözəlliyin zəkatı iffətdir. Zəkat nədir? Məsələn, Allahın yolunda pulundan keçirsən də. Gözəllik özü bir imtihandır. Onun zəkatı nədir? İffətdir. İffət. Gözəllik insanı həva və istəyi sürükləyən amillərdən biridir. Yusuf da necə gözəl idi, siz onu bilirsiniz tarixdə. Allah vermişdi ona. Üçüncü nə idi amil? Üçüncü amil bu idi ki, Züleyha onu sarayda günaha dəvət etdi. Möhtəşəm bir yer. Villa, belə deyək. Həmən şərait insanı daha çox günaha çəkir. Elə bir məkan insanı daha çox günaha çəkir. Dünya dolu bir məkanda günaha cəzb daha çoxdur. Necə misal çəkim, sizə görsəm, bir nəfər cavan, yaxşı bir bahalı maşını var. O maşını sürə-sürə daha çox, məsələn, günah ona gəl-gəl deyir. Ona günah daha çox gəl-gəl deyir. Özü yaxşı bilir. Bəlkə də məsələn, o olmasaydı, heç o günah eləməyəcəkdir. Gözünü daha o maşında görsən, gözünü daha idarə edə bilmədi. Biri sağdan baxanda, biri soldan, axırda birindən oldu, ilişdi. Getdi, bulaşdı günaha. Ailəsi də dağıldı, nə bilim, və s. Bax, bu bir başqa bir səbəbdir ki, o konfortun özü bir başqa bir səbəbdir ki, insanı günaha dəvət edir, amma həmişə belə olur. Yox, amma bir də bir səbəbdir. Qabul edin bunu məndən. İnsan daha çox günaha bulaşır.
Dördüncü nədir? Dördüncü Züleyhanın özü gözəl idi. Tarixdə yazılı çox gözəl bir xanım idi sima baxımdan. Bu asandır. Cavan yox desin. Asan deyil ki, cavan ona yox desin. Gözünü yumsun, baxmasın. Şəhid Murtaza Mütəhəri Ayetullah Hayri'dən danışırdı, böyük alimlerden biri. O Hayri'nin diliyle deyirdi. Hayri deyip, mənə belə demişdi ki, mən yuxuda da hətta yatanda belə bir naməhrəm çıxsa qabağıma, yuxuda gözümü yumuram. Yuxuda gözümü yumuram. Amma maraqlıdır. Yuxu insanın həyatını da onu əks elətdirirdi, adətən belədir. Görsən, özünü belə mənəm-mənən deyən adamlar var, mən içindən qorxmuram. Yuxuda bir dənə situasiya görür, hadisə, orada məsələn kimsə bunun üstünə gəlir, nəsə vuracaq, qoyub qaçır. Misal deyirəm, yuxudur da. Allah sanki yuxuda da insanı özünü özünə göstərir bəzi vaxtlar. Bəzi vaxtlar belədir. O deyirdi ki, mən yuxuda da hətta gözümü qoruyuram. İnsan gör hansı hətta gəlir çatır ki, adam var heç belə həyatda belə oyaqlıqda özünü qoruyur, yatanda da özünü qoruyur. Beşinci amil nə idi? Gözəl olmağı bir tərəf o xanımın. Gözəl də bəzənmişdi, müəyyən ziynət əşyaları taxmışdı. Həmən ziynət əşyaları, həmən o görüntü daha çox cəlb edir. Da başa düşdüz də bu. O daha çox cəlb edir, daha çox çəkir. Ona yox demək. Altıncı amil nədir? Dəvət edən xanım idi. Bir var kişi özü günahı istəyir, getsin eləsin. Bir də var sakit oturub, bir nəfər xanım onu dəvət edir. Zaman deyir da, mən neyinin bəhanədir, özü dəvət edib də, özü çağırdı da, mən neyinin. Yusifdən ibrət almağa dəyər. Ələl-əsəlam bir dənə qəşəyin cümləsi var, deyir, La tənsə, sihhətəkə, quvvətəkə, fərağətəkə, şəbə.